ətraf mühitin sağlamlaşdırılması, yaşıllıqların bərpası və artırılması, su ehtiyatlarından və dayanıqlı enerji mənbələrindən səmərəli istifadənin təmin edilməsi istiqamətində işlər aparılır. Bunu Baş Prokuror Kamran Əliyev, Bakıda Xəzəryanı dövlətlərin baş prokurorluqlarının rəhbər şəxslərinin, Xəzər dənizinin akvatoriyasında ekoloji hüquq pozmalar, dəniz mühitinin qorunması üçün prokurorluq orqanlarının strategiyaları mövzusunda 5 tərəfli görüşü zamanı dedi. Kamran Əliyev qeyd etdi ki, Xəzər dənizi bizim dövlətlərin ortaq dəyəridir. Tarixən xalqlarımızın inkişafında öz rolunu oynayıb. Xəzər dənizinin və ətraf mühitin qorunması, Xəzər dənizinin təbii resurslarından səmərəli istifadəsi daim Azərbaycanın siyasi rəhbərliyinin diqqət mərkəzində olmuşdur. Xüsusən bugün Azərbaycan xalqı, Azərbaycan dövləti, Cənab Prezidentin rəhbərliyi ilə 30 ildən artıq işğalda altında olan ərazilərimizi tam azad etdikdən sonra məhz həmin bölgələrdə də eyni zamanda ekoloji vəziyyətin daha da yaxşılaşdırılması, təbii resurslardan səmərəli istifadə olunması üçün çox zəruri addımlar atır. Təəssüflər olsun ki, işğal dövründə həmin bizim işğal altında olan ərazilərdə bizim ekologiyamıza, təbii sərvətlərimizə çox ciddi ziyanlar vurulmuşdur. İndi onların aradan qaldırılması üçün dövlətimiz tərəfindən zəruri tədbirlər həyata keçirilir. Görüşdə çıxış edən Ekologiya və Təbii Sərvətlər Nazirinin Mavini Umayra Tağıyeva, COP29-un əsas komponentləri arasında Xəzər dənizindəki ekoloji dəyişikliyi problemlərinin mühüm yer tutacağını bildirdi. Azərbaycan öz növbəsində Xəzər dənizinin ətraf mühitinə mənfi təsirləri minimuma endirmək üçün tədbirlər görür. Bu tədbirlərdən biri də xüsusi mühafizə olunan təbiət ərazilərinin şəbəkəsinin yaradılması və genişləndirilməsidir. Hazırda Xəzər sahili zonada ümumi sahəsi 165.898 hektar olan 4 milli park Abşeron, Qızılağac, Samur Yalama və Şırvan milli parkları fəaliyyət göstərir və ölkəmiz ətraf mühitin mühafizəsində olan səmərəli istifadə edilməsi və nəsli kəsilməkdə olan qırmızı kitaba daxil olan bir sıra nadir fauna və flora növlərinin qorunub saxlanılması və ekosistem və ekoturizmin inkişaf etdirilməsi məsələsinə xüsusi diqqət yetirir. İranın baş prokurorunun mavini Qolam Abbas Torki vurğuladı ki, Xəzəryanı ölkələrin ekologiyasının mühafizəsi üçün əməkdaşlığın genişlənməsi zəruridir. İran ekoloji problemlərə çox ciddi yanaşır və hüquq sistemində ekoloji mühitin qorunmasına nəzarət məhkəmə hakimiyyətinin öhdəsindədir. Biz Xəzər dənizi hövzəsində ekoloji mühiti qorumaq üçün sahiliyanı dövlətlərlə yaxın əməkdaşlıq etməyə hazırıq. Belə tədbirlər tərəfdaş ölkələrin ekologiya sahəsində qanunvericiliyi ilə tanış olmaq və təcrübə mübadiləsi aparmaq üçün mükəmməl imkandır. Xəzərdəki nərə və digər balıq növlərinin qorunması bütün sahilyanlı dövlətlər üçün önəmli məsələdir. Xəzərdəki nərə balıqlarının qorunması bütün region üçün önəmli aspektlərdəndir. Çox ümid edirəm ki, bu əməkdaşlıq bütövlükdə Xəzəryanı ölkələrin ekologiyasının mühafizəsi və sağlam ətraf mühitin formalaşdırılması üçün faydalı olacaq. Qazaxıstanın baş prokurorunun mavini Candos Umuraliyev isə bildirdi ki, Xəzər dənizi saysız-hesabsız təbii sərvətlər mənbəyidir və bu, bizə ona diqqətli münasibət göstərməyin vacibliyini xatırladır. Biz qlobal istiləşmə, dəniz səviyyəsinin aşağı düşməsi, sənaye və neft tullantıları və həddindən artıq balıq ovu kimi ciddi ekoloji problemlərlə üzləşirik. Effektiv həllər tapmaq üçün səy göstərməyə hazırıq. Bu kontekstdə Xəzəryanı ölkələrin prokurorluqlarının fəaliyyəti xüsusi rol oynayır. Rusiya baş prokurorunun mavini Pyotr Qaradov çıxışında qeyd etdi ki, Xəzər dənizinin ekoloji təhlükəsizliyinin təmin edilməsi region üçün vacibdir. Xəzəryanı dövlətlərin dənizi mühafizəsi məsələsində birgə fəaliyyəti regionun təsərrüfat subyektlərinin təhlükəsizliyini təmin edən amildir. Şimal-Cənub nəqliyyat dəhlizinin inkişafı həm də Xəzər vasitəsilə dəniz daşımalarının istifadəsini də nəzərdə tutur. Beş tərəfli görüş qarşılıqlı fikir mübadiləsi ilə davam etdi.